Şirvanda ədliyyə işçilərinin peşə bayramı gününə həsr olunan tədbir keçirilib. Mərasimdə Azərbaycan ədliyyəsinin şanlı tarixindən və inkişaf yolundan danışılıb. Öndər Heydər Əliyevin ədliyyə və məhkəmə orqanlarının inkişafında müstəsna xidmətlərindən söz açılıb. Həmçinin ölkə rəhbəri tərəfindən ədliyyə sisteminə göstərilən diqqət və qayğıdan danışılıb. Son illərdə respublikada məhkəmə hüquq islahatlarının uğurla aparıldığı və bu sahədə nailiyyətlərin əldə olunduğu diqqətə çatdırılıb. Daha sonra ədliyyə işçiləri Mərkəzi Qan Bankının Şirvan şəhər şöbəsində qan vermə aksiyası iştirak ediblər. Aksiyada 150-yə yaxın ədliyyə işçisi qan verib. Yığılan qan ehtiyatları hemofiliya və talasimiyalı xəstələrin müalicəsində istifadə olunacaq.